Ədəliyyat Nazirliyi tərəfindən bütün xidmətləri siz bizə öz kəndimizdə bəzən görürdünüz, biz harasa şəhərlərə, rayonlara üstürdük. Amma indi əksinə, siz özünüz gəlmişsiniz bura, bizim kənddə bu xidmətləri həyata keçirirsiniz. Bugün bizə Ədliyyə Nazirliyinin əməkdaşlarının səyyar xidməti təşkil olunmuşdur, vətəndaşlara xidmət göstərilmişdir. Eyni zamanda da mənə şəxsiyyət vəsiqəsinin notarial qeydə sürəti lazım idi və bunun üçün operativ xidmətləri üçün minnətdaram.